Ruz-i miladın mübarekdir Hanım ya Fatıma İsmi pakın Qalbi de həkdir Hanım ya Gəlinlik köynəyin Saillərə infaq edən Ey gəlinlik köynəyin Saillərə infaq edən Qur'anın cildi o köynəhdir Xanım ya Fatıma Səvayə pərvanə olsam Ey masəvə pərvanə olsam Sən və səmdən şəm isəyəm İsmi əzəm tək Adun təkdür Xanım ya Fatimə Səvə pərvanə olsan, sən məsəddə şəm isən Bəh, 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 bəh İsmi əzəm tək, adın təkdir xanım ya Fatıməyəm Binti Tahayəm Binti Tahayəm Qubbi Heydər Xeyrətun nisvan isən Binti Taha Kubbi Heydər Xeyrətun nisvanı sən 11 oğladın nə göçəkdür xanım ya Fatımə Buna bax, buna bax, buna bax Ay, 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 ay Sən tək ustadın gərək Şagirdi də Zeynəb ola Sən tək ustadın gərək Şagirdi də Zeynəb ola Zeynəbin əllaməyi Məsləkdür xanım yaa